Prezidentin islahatlar proqramının bir hissəsi də məşğulluq xidmətlərinin genişləndirilməsi, şəffaflığın və korrupsiyanın qarşısının alınması olub. Hazırda da bu istiqamətdə işlər görülür. Bu haqda Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Sahil Babayev məlumat verib. Onun sözlərinə görə bununla bağlı biznes nümayəndələri ilə nazirlik arasında çox aktiv işlər görülür. Son illərdə aparılan geniş miqyaslı islahatlara biznes nümayəndələri də məsuliyyətli yanaşıblar. Təkcə son 2 ildən biraz artıq bir dövr ərzində ölkədə əmək müqavilələrinin sayı 300 mindən artıq artmışdır. Əmək haqqı fondu 77-78% artmışdır. Və burada da əsas lokomotiv məhz bizim biznes dairələrimiz olmuşdur. Biznes dairələrimiz həm qeyri-formal iqtisadiyyatın azaldılması, həm əmək müqavilələrinin legallaşdırılması, əmək haqqı fondunun legallaşdırılması və ümumilikdə bütün biznesin, iqtisadiyyatın sağlam təməllər üzərində qurulması çağırışlarına çox müsbət cavab veriblər. Eyni zamanda bizim biznes nümayəndələrimiz bizi də çox sıx əməkdaşlıq edərək öz sosial tərəfdaşlıq missiyasını da həyata keçirdirlər. Bunu biz xüsusi olaraq pandemiya dövründə çox bariz şəkildə gördük və birinci vitse prezidentimizin çağırışına qoşulan şirkətlərimiz 100 mindən çox ailəyə ərzaq yardımları etdilər. Digər tərəfdən, böyük vətən müharibəsi dövrü ərzində biznes nümayəndələrimiz dövlətimizlə yanaşı birgə bir çox layihələr həyata keçirdilər. Həm eyni zamanda biznes nümayəndələrimiz böyük vətən müharibəsi nəticəsində işğaldan azad olunmuş torpaqlarımızın bərpası və dirçəlişinə də mən inanıram ki, çox böyük dəstək göstərəcəklər. Əmək və